Yaxınlıqda park ola, amma istirahət etməyə imkan olmayan. Binəqədi rayonunun Azadlıq Prospekti metro stansiyasının üzərində yerləşən park baxımsız vəziyyətdədir. Parkda çoxlu sayda ağac olduğundan istirahət üçün ən gözəl məkan sayıla bilər, amma baxımsızlıq ucbatından ətrafda yaşayan sakinlər bura gəlmək istəmir. Bir vaxtlar Binəqədi sakinlərinin ən çox üst tutduğu məkanlardan biri də Azadlıq metrosunun üzərində yerləşən məhz bu park idi. Hal-hazırda parkda pilləkənlər, eyni zamanda səkilər yararsız vəziyyətə düşüb. Sakinlər isə tez bir zamanda məhz bu parkın təmir olunub, yenidən onların istifadəyə verilməsini gözləyirlər. Sakinlər deyir ki, park artıq bir neçə ildir ki, bu vəziyyətdədir və hər il buranın təmir olunacağını gözləsələr də, bu arzuları reallaşmayıb. Parkın yaxşı vaxtlarını xatırlayan sakinlərin sözlərinə görə, əvvəllər bir çoxları istirahət üçün məhz bu məkanı susturdular. Ancaq indi parkda istirahət üçün düzəməlli şərait yoxdur. Pilləkənlər yoxdur, hamısı qırıq-qırıqdır, cəmat az qalır, sürüşsün, yıxılsın. Nə skamikalar yoxdur, heç nə ki, bir uşaqla oturasın, çıxasın. Nə, əlbəttə düzəlsə yaxşı olar. Acıqdır, yaxşı parkdır. Təmir olunsa əlbəttə ki, bəs nəvələrimi gətirərəm, özüm gəlib dincələrəm. Pilləkənlərdə hərəkətləmək çətindir. Tək mən yox, hər kəs istəyər ki, daha səliqəli olsun, axşam düşüb uşaqlar istirahət eləsin. Parkın vəziyyəti ilə bağlı Binəqədi rayon icra hakimiyyətinin də xəbəri var. İcra hakimiyyətinin İctimai, Siyasi və Humanitar Məsələlər Şöbəsinin baş məsləhətçisi Leyla Quliyeva ATV xəbərə bildirdi ki, park Binəqədi bələdiyyəsinin balansına verilib və yaxın vaxtlarda təmiri nəzərdə tutulur. Sözü gedən məsələ ilə bağlı bələdiyyə tərəfindən hal-hazırda abadlıq bərpa işləri davam etdirilir. Məsələ nəzarətimizdədir. Problem qısa zamanda öz həllini tapacaqdır. Hər halda sakinlərin elə istəyi də odur ki, park tez bir zamanda bərpa olunaraq onların istifadəsinə verilsin. Ümid edirik ki, sakinlərə verilən bu vəd tezliklə yerinə yetiriləcək. Elşad Bayramoğlu, Şəhriyar Əhmədli, İsmail Əmirli, ATV Xəbər.